İran İslam Cumhuriyyətinin şəriət qanunlarına görə bu ittihamla mühakimə edilənlər məhkum olunduqları təqdirdə edam və ya orqanlarının kəsilməsi kimi ağır cəzalarla qarşılaşa bilərlər. Məhbusların 35-inin Əsədabad, 4-ünün isə Tuysirkan şəhərində nəzarət altına alındığı bildirilib. Məhbuslar keçən günlərdə Həmədan vilayətinin mərkəzi həbsxanasına köçürülüblər. Yayımlanan məlumata görə məhbusların sorğu-sual prosesi ittihamlar tərəfindən tamamlanıb. Deyin 12-sində Həmədan valisi Məhəmməd Nasir Nixbəxt vilayətin müxtəlif bölgələrində qarşılıqlıq və ixtişaş çıxarmaq istəyən bir neçə nəfərin nəzarət altına alındığını bildirmişdi.